Ural saytının baş redaktoru Əvəz Zeynallının ölkədən çıxışına qadağa qoyulub. Qadağa Vergilər Nazirliyinin müraciət əsasında tətbiq edilib. Bu barədə Əvəz Zeynallı özü məlumat yayıb. Baş redaktor bildirib ki, Türkiyədə təhsil alan övladlarının yanına getmək istəyərkən bu qadağadan xəbər tutub. Dünən axşam biz həyat yoldaşımdan bir yerdə Türkiyədə təhsil alan övladlarımızın yanına gedərkən, axşam saat təxminən 9-da Sədər Keçid məntəqəsindən keçəndə mənə Vergilər Nazirliyi tərəfindən məhdudiyyət qoyulduğu haqqında bildirdilər və təbii ki, məni buraxmadılar və əşyalarımı da götürdüm, geri qayıtdım. Bugün səhərdən etibarən, elə dünən axşam da yazdım bunu və səhərdən etibarən bu məsələnin araşdırılmasına başladım. Məlum oldu ki, nə Ədliyyə Nazirliyinin, nə də Vergilər Nazirliyinin saytında mənə heç bir məhdudlaşdırma qoyulmayıb. Və təbii ki, bu haqda da müəyyən yazışmalardan və informasiyalardan sonra bugün İsrail günü olmasına baxmayaraq Vergilər Nazirliyi məni dəvət elədi və 4 idarə rəisinin iştirakından məsələni geniş şəkildə müzakirə etdik. Təbii ki, mən öz fikirlərimdə qaldım, onlar da öz fikirlərində qaldı. Mən bu 4076 manatlıq cərimə cəzası 2013-cü ildə Ağır Cinayətlər Məhkəməsi tərəfindən qoyulmuş cəzadır və 213-cü maddəyə görə qoyulub. 213-cü maddə isə keçən il mənim ittihamımdan, ittiham aktımdan, hökmümdən çıxarılıb. Çünki maddə mənim lehimə dəyişib. Və təbii ki, 2011-ci ildə mən həbs olunmuşam, 2014-cü ildə Prezident İlham Əliyevin əfvindən mən azadlığa buraxılmışam. İndi belə bir məsələ yaranır ki, İlham Əliyev mənim üçün yeni bir əfv verməlidir. Çünki əgər bir dəfə əfv verilirsə, o əfv bütün cəzaları ilə bir yerdə ortadan qaldırılır. Hələ bu borc, vergilər, vergi borcudursa, dövlət büdcəsinə olan borcdursa, bu tam ortadan qalxır. Ona görə biz bugün məsələləri müzakirə elədik, düzdür, Vergilər Nazirliyi məhdudiyyəti qoyub, amma qərara gəlindi ki, sabahda həm vəkilin iştirakından, həm də digər bəzi sənədləri təqdim eləyəcəm. Saat 12-də Vergilər Nazirliyində görüşəcək və məsələni müzakirə eləyəcək. Mən çox ciddi israr edirəm ki, məhdudiyyət dərhal aradan qaldırılmalıdır və məsələ yekunlaşmalıdır. İstanbuldan ay yarım öncə qayıdan Əvəz Zeynalı deyir ki, ona qarşı məhdudiyyət Nazir Mikayıl Cabbarovu tənqid etməsindən qaynaqlanır. Hörmətli Mikayıl Cabbarov yeni təyin olunan günündən bugünə qədər mən onu aramsız və aralıqsız tənqid edirəm. Tənqid də demokratiyaya xasdır və təbii ki, həmin gündə mənim Vergilər Nazirliyində bir bəyannamə məsələm var idi. Oradakı o xarabalığı gördüm və tənqid elədim və həmişə də bu tənqidlər davam elədi. Sonra ciddi bir mövzu gəldi ortaya ki, Vergilər Nazirliyi İqtisadiyyat Nazirliyinə birləşə bilməz ki, bugün bir daha o sübut olunur ki, Vergilər Nazirliyi İqtisadiyyat Nazirliyinə birləşə bilməz. Yəni, hər iki qurum bir əldə ola bilməz. Yəni, bu təbiətinə ziddir bu məsələn. Mən çox ciddi şəkildə əminəm ki, bu Vergilər Nazirinin xoşuna gəlməyib, mən onu tənqid eləmişəm. O da bugün Azərbaycanın ən qüdrətli naziridir. Yəni, çiçək burnundadır, yüksələn zamanındadır. Amma mənə idarə rəisləri çox ciddi şəkildə dedilər ki, bu əsla belə deyil. Yəni, bu yeni bir yapılanmadır. Ona görə hamının kim vergi borcu var, onların hamısını belə yoxlayırlar. Mən də dedim indi, sabah bu məlum olacaq. Əgər Vergilər Nazirliyinin bu qərəzidirsə, bu şəxsən nazirlikdirsə, bu qadağa qalxmayacaq. Amma doğrudan da ortada bir qadağa yoxdursa, qərəz yoxdursa, kin yoxdursa, tənqiddən qorxmaq yoxdursa, bu qadağa dərhal qaldırılmalıdır. Çünki bu tip qadağalar ölkənin imicini yerlə bir edir. Hələ mən bu Mikayıl Cabbarovun çox normal da bir imici var idi, bilmirəm bu hadisənin o imicin gələcəyinə nə kimi təsir olacaq. Amma bu tip hadisələr təkcə nazirliyi yox, təkcə, deyək ki, Azərbaycan cəmiyyətini yox, bütün dünyanın gözündən Azərbaycanı salır. İnsanları ilin günün bu vaxtında quldurcasına sən xaricə gedə bilməzsən demək olmaz. Biz hara gedirik ki? 4000 manat nə puldur ki? Bunlar ölkənin büdcəsini talayanlar, 100 milyard manatları yiyənlər, 20 milyard manatı yiyənləri ölkədən rahat-rahat buraxırlar. Biz nə eləmişik ki bu ölkə üçün? Və bunlar qəşəng də bilirlər. Mən bugün o
rəislərə də dedim, siz əmin olun ki, mən bu ölkədən heç bir yer getməyəcəm, ona görə də ürəyinizi buz kimi saxlayın. Nə zaman imkanımız olacaqsa, dövlətin vergisini o pulu ödəyəcəyik. Əvəz Zeynalı düşünür ki, onun ölkədən çıxışına qoyulan qadağaların bir digər səbəbi də onun Kanal 13 ilə və Reaksiya TV ilə etdiyi əməkdaşlıqdır. Çox ciddi şəkildə bu ehtimal var. Yəni, mən ondan əlavə aldığım informasiyaları, bir neçə gün bundan əvvəl dalbadal aldığım informasiyaları hələ demirəm. Yəqin bizim geniş müzakirələrimizdə deyəcəm, amma mən hər gün təxminən xəbərdarlıq alıram. Yəni, biraz ehtiyatlı olun, yəni, biraz danışıqlarımıza diqqət edin, canlı yayınlarda məxsusən söylədiklərimizə biraz ölçülü olun. Bu tipli şeylər var, bu ölkədə həmişə də olacaq və Əziz Orucovun başına gətirilənlər gerçək bir fəlakətdir. Yəni, həm adamı burada çarmıxa çəkirlər, belə deyək, məhkəmələr, həm rayonda. Deməli, adamı həbs elə, kanalını bağla. Evin əlindən al, torpağını əlindən al. İndi biz Əziz müəllimin məsələsində çox ciddi şəkildə böyük bir kampaniya aparacaq. Çünki həm Əziz müəllimi həbs ediblər, həm torpağını alıblar, həm evini alıblar, həm də indi məhkəmələri uzada-uzada. Burdan get Bərdəyə, Bərdənin Gülməşəkər hakimləri birdən dəyişsinlər və səni qeyri-müəyyən vaxta təxirə salsınlar. Ondan sonra, bir aydan sonra bir də get. Yəni, bunu biz çox ciddi şəkildə elə dəyərləndiririk ki, mənə də müəyyən reaksiyalar gəlib, Zaur bəyə də müəyyən qəribə olan reaksiyalar gəlib. Bilirsiniz, indi Azərbaycanda nə baş verirsə siyasət və mətbuat sahəsində bunun hamısı bir ssenarinin tərkib hissəsidir. Amma biz bu ssenarilərə biraz sığmırıq və ona görə də biraz o, mən o vaxtı biz MİTA-nı quranda, Müstəqil İnternet Televiziyaları Alyansını quranda da demişdim, indi sanki hökumətdə bəzi qafalarda bir qısa qapanma baş verir. Mən birbaşa həm də bunu ona bağlayıram. Yoxsa, yəni, durduq yerdə. Mən hər zaman getdiyim, gəldiyim yerdir. Pasportu almışam. Ya da bu ölkə adam balası kimi gedib pasport alanda desinlər ki, Əvəz Zeynalı, sənin ölkədən çıxış yasağın var. Yəni, insanlarla tərbiyəli davranmaq lazımdır. İnsanlarla mədəniyyətli davranmaq lazımdır. Yəni, siz məni xəbərdar eləməlisiniz ən azından. Siz quldur döyürsünüz, siz quldur başı deyilsiniz. Siz bu qədər vicdansızcasına və qəddarcasına hərəkət eləməkdən zövq mü alırsınız? Siz istəyirsinizmi ki, adamlar getsin orada, ağlasın, narahat olsun, tək getsin? Niyə qoymursunuz işlərimizi planlaşdıraq? Yəni, o baxımdan bu birbaşa azad sözə qarşıdır, həm də MİTA-ya qarşıdır, həm də Əziz Orucova qarşıdır, həm də Zaur Qəriboğluna qarşıdır. Çünki bizim birləşməyimiz hələ ki sakit durublar, amma mən baxıram altdan çox ciddi narahatçılıqlar var. Ondan da əndişəli məncə olmasınlar. Çünki hər üçümüz bu dövləti öz canı qədər, öz iki gözü qədər sevən adamlarıq. Geçsinlər, hələ öz işinlə məşğul olsunlar. Cinayətkarları tutsunlar, ölkədən milyardlarla dollarları qırağa çıxardılar. Onların qarşısını saxlasınlar. Ölkədə 100 milyonlarla vətəndaşlara borçları var, iş adamlarının borçları var, iş adamlarının İşığını söndürüblər, geçsinlər, onları həll eləsinlər. Bunlar bizdən nə istəyirlər? 500 jurnalistə ev verir prezident, Əziz Orucovun evin əlindən alır. Yüzlərlə jurnalistə hektarlarla torpaq verirlər, Əziz Orucovun 200 torpağını əlindən alır. Belə bir abırçılıq mı olar? Və təbii ki, biz özümüzü də bunlara yedirməyəcəyik, bu ölkədən də getməyəcəyik.